Я, Досаев Алихан Ахмедович. По указанию кураторов Кадырова занимался разведкой. Dünya mediasında tez-tez gülüş hədəfinə gələn Ramazan Kadyrov Ukraynaya qarşı təcavüzdə aktiv rol alır. Onun Ukrayna torpaqlarına göndərdiyi diversantlardan biri əsir düşüb. Əsir düşən diversant bunları deyib. Kadyrovun kuratorlarının tapşırığı ilə kəşfiyyət fəaliyyəti ilə məşğul idim. Qoşunların ümumi sayını, atəş istiqamətini öyrənirdim. Qələbə qazandığımız halda pul mükafatı vəd edirdilər. Amma mən əsir düşdüm. Bütün qardaşlara Ukraynaya soxulmamağı məsləhət görürəm. Burada hamımızı ölüm gözləyir. Я, Досаев Алихан Ахмедович, по указанию кураторов Кадырова занимался разведывательными работами. Количество, общее количество войск, корректировка огня. В случае победы обещали денежное вознаграждение. Но попал в плен. Всем братьям советую не лезть в Украину. Тут нас ждет всех смерть. Со Досаев Алихан Ахмедовичу. Куратор Кадырови. Бобин Усо. Разведывание. Бобин Усо Сига. Корректировка огня уж. В случае побед хала. Сун. Духа ахту дуэлла. Но пленя каченцо, пленя усо. Сун дэла. Мы сунок чичик боос. Куз Мухаммаду юллаш. Куза шардеш, куза лир душу.